Turan Qafarov, Dinamo İdman Cəmiyyəti və Arzuman Qədimov Naxçıvan kickboksik klubunun üzvü ringin qırmızı küncündə Turan Qafarov yarışacaq. Göy küncündə isə Arzuman Qədimov mübarizə aparacaq. Beləliklə hal-hazırda döyüşün başlaması üçün hazırlıq gedir. Turan Qafarov ekranlarınızdadır. Qırmızı əlcək, qırmızı şort və Arzuman Rəhimov hərbi şortda, komanda şortunda göy Əlcəkdə çəkilər yavaş-yavaş ağırlaşır getdikcə və çəkilər ağırlaşdıqca mübarizə də daha da gərginləşəcək. Çünki həm titullu idmançılardır, həm bir-birini çox tanıyan kickboksçulardır. Yəni ölkəmizin tanınmış peşəkar döyüşçüləri bu yarışda çıxış edirlər. Bir-birlərini çox yaxşı tanıyan döyüş ustaları var. Ona görə də onların belə maraqlı mübarizəsini izləmək istənilən halda çox qürur vericidir. Və gördüyünüz kimi sakit başlayıb bu döyüş. 91 kilogramda yox. Digər çəki dərəcəsindəki idmançılarımız hazırlaşsınlar. 71 kilogram çəki dərəcəsində Qəşəm Məmmədov, Zöhrə Vəzimov hazırlaşsın. Göstərmə. 67 kilogram çəki dərəcəsində Qəşəm Məmmədov, Zöhrə Məzibov hazırlaşsın. Beləliklə, artıq birinci raundun son 10 saniyəsidir. Bərabər səviyyədə keçir görüş. İlk raund bitdi. Turan Qafarov ekranlarda görürsünüz. Arzuman Qədimova da məşqçiləri təlimatlar verir. Növbəti raund üçün. İkinci raund başlayacaq. Bir daha xatladaq ki, hərəsi 3 olmaqla, yəni 3 olmaqla hərəsi 2 dəqiqə 3 raundda keçirilir görüşlər. Yəni burada təbii ki, versiyalar fərqlidir. Full kontakt və low kick üzrə döyüşlər keçirilir. Və döyüşlərin bu növləri üzrə demək olar ki, bərabər paylaşdırılıb.
İkinci round başlayır. Çox fəal başlayırlar idmançılar və açıq döyüş gedir hal-hazırda. Əvvəlcə əl-qol zərbələri ilə həm Turan Qafarov, həm Arzuman Qədimov çalışdı ki, açıq döyüşdə mübarizə aparsınlar. İndi isə daha sonra artıq ayaq zərbələrinə ehtiyac duydular. Fırlanaraq ayaqla zərbə vurmağa çalışdı indi Turan Qafarov. Bir qədər sanki pauza yaranmışdı. Hər iki idmançı bir-birinə baxırdı ki, sanki gözləyirdilər ki, kimdən birinci cəhd gələcək zərbə üçün. Kifayət qədər də ehtiyatlı davranmağa çalışırlar. Yəni, baxmayaraq ki, Elşən bəlim də bir qədər öncə həm söhbətimiz vurguladı ki, bir-birlərini tanıyan rəqiblərdir ancaq. Bəlkə də elə bu tanıdıqlarına görə də ehtiyatı əldən vermək istəmirlər. Son 20 saniyə ikinci raundda. Yəni, mən deyərdim ki, bu görüşdə qalibi müəyyənləşdirmək bəlkə də hakimlər üçün indiyə qədər keçirilən 3 görüşdən daha çətin ola bilər. Bəli, 6 ildir bir-birlərinə qarşı finalda mübarizə aparan rəqiblərdir. Mən ilk bunlar ringə çağırlandı ki, əzəli final rəqiblərdir. Ona görə deyilə bir qədər daha çox ehtiyatlıdırlar, Elşən bəlim. Bir-birini tanıyırlar, təcrübəlidirlər. Mən deyərdim ki, buna qədər keçirilən 3 görüşlə müqayisədə bu görüşdə bəlkə də hakimlər daha çətin olacaq onlar üçün qiymətləndirmədə. Arzuman elə aşağı tempdə döyüşəndir. Turanı biraz imkan versə, sürəti qaldırsın, Arzumana çox çətin olar. Görürsün ki, Arzuman tempi aşağı salır. Arzumanın döyüş üslubu odur. Və biraz da Arzuman belə temperamentli döyüş mədinə görə biz Avropa dünya çempiyatlarında Arzumanla yaxşı nəticə əldə eləyə bilmir açıqı. Amma Turan temperamentli döyüşsə də Turan son zamanlar çox qəşək idman forması yığıb. Mən qeyd elədim, şəxsi məşqçi Telman Məhrəmovdur. Qubada yaşayın, daha az da Bakıda yaşadığına görə Hikmət Hacıyevin rəhbəri haqqında məşğul olur. Amma illərlə də Turanın yetişməsində, ərsəyə belə böyüməsində Telman Məhrəmovun, yəni bizim full kontakt üzrə hal-hazırda milliyin boyu məşqçisidir. Xidmətləri, əməyi çox böyüdür. Arzumanın da şəxsi məşqçisi Fəxrəddin Quliyevdir. Amma yəni, Turanın buyurduğu ayaq zərbələri daha effektlidir. Daha güldüşə səbəb oldu. Hakimlərə daha çox işləyən zərbədir. Bəli, xal verən zərbədir. Yəni, Turanı azca məsələ versə, Arzumana çox çətin olacaq. Bəli, indi sanki bir qədər öncə vermişdi, elə görünürdü. Amma dərhal da, deyəsən, anladı ki, belə tərzdə döyüşmək olmaz belə rəqiblə. Turanın sürəti də çoxdur, zərbələr də ağırdır. Ümumiyyətlə, çəkilər ağırlaşdıqca bizi daha maraqlı döyüşlər gözləyir. Yəni, bizi bundan sonraki döyüşümüz də bizim sonuncu dünya ikincimiz Qəşəm Məmmədov. Yəni, 18 yaşında bu. Gənc yaşında dünya ikincisi oldu. Onun rəqibi Zöhran Bacıov, Vako Dünya, Vako Avropa çempionudur. 2016. Son 50 saniyə. Yəni, indi daha çox kim zərbə vursa xal onun olacaq, döyüş onun olacaq. Bəli, artıq raundun sonlarıdır. Daha diqqətli olmaq lazımdır. Hər istənilən səhv idmançıya, yəni müdafiədə hansısa bir boşluq idmançıya çox baha başa gələ bilər. Yəni Arzuman Turanın istədiyini eləməyə imkan vermir.
Ama Turan biraz hal yığdı, ehtiyatı var. Yine göre hakimler daha dəqiq görür. Arzuman gözündə zədə var. Amma artıq döyüşün sonudur. Yəqin ki, ciddi bir çətinlik yaratmayacaq ona bu zədə. Yəni, gözü bağlanıb, yəni biraz ehtiyatlı olmaq lazımdır. Əsas idmançının sağlamlığıdır. Bəli, təbii ki. Nəzərdə alsaq ki, burada dəbilqə də yoxdur. Bəli. O xüsusi diqqət yetirməyə ehtiyac var. Və görüş başa çatdı. Ring hakimi də bizim VAKO A kateqoriyalı hakimimiz Aydın Ağabəyovdur. Təcrübəli döyüşü, yəni yüksək səviyyədə idarə elədi və döyüşdən idmançının düşməyinə imkan vermədi. Döyüş tempindən. Bəli, o doğrudan da Arzumanın gözündə zədə var indi. Ekranlarda da gördünüz. Bununla belə əzimlə mübarizə aparırdı. Çəkinmirdi. Təcrübəlidirlər. Döyüş. Bir döyüşçüdürlər. Ring kimi bir yaranıblar belə tam. Döyüşlər birbaşa Adil Əliyev nəzarət altında keçirilir. Bəli, yəni, bəli. Yəni, Federasiya prezidenti hər şeyə fəxri, diqqət edir. Federasiyanın fəxri prezidenti. Fəxri prezidenti. Federasiyanın prezidenti Orxan Əliyevdir. Orxan Əliyev də gənc yaşlarında bizim yanımızda kickboksla məşğul olub. Yəni, hal-hazırda Federasiyanın prezidentidir. Federasiya dəstəyi də çox böyükdür. Hər şey daha şəffaf olsun deyə Federasiya rəhbərliyinin diqqəti var. Yəni, bu qayğının nəticəsidir. Bizdə Federasiyada kütləviliyin olması, yarışlarımıza belə tamaşaçı kütləsinin gəlməsi. Həm görürlər, idmançı görür, yaddan çıxmır. Yəni, birbaşa Adil müəllimin hamısı qayğısını hiss edirlər birbaşa uşaqlarımız üzərində. Hələ ki, hakimlərin son nəticə ilə bağlı rəyi gəlməyib, müzakirələr gedir, qızğın. İdmançılarsa gözləyir. Mən qeyd edim ki, növbəti döyüşdə bizi Qəşəm Məmmədovla Zöhrab Əzimovun qarşılaşması gözləyir. Artıq 67 kilogramda olacaq. Aha, Arzuman Qədimov qalib gəlir bu görüşdə. Düzdür, bir qədər çox məyus oldu Turan Qafarov, amma bu idmandır. Yəni,